Kollektiv Təhlükəsizliyi Müqaviləsi Təşkilatının qərargah rəisi Anatoli Sidorov Ermənistanla Azərbaycan arasında münaqişənin dinc yolla həllinə ümid edir. İki ölkənin sərhədində blokun qüvvələrindən istifadədən söhbət gedə bilməz. Bu barədə Rusiyanın Kommersant nəşri yazır. Sidorov sentyabrın 15-də bir qrup vəzifəli şəxslə Yerevana gələcəyini də əlavə edib. Gəlin tələsməyək. Sentyabrın 13-də dövlətlərimizin başçıları bəyan edib ki, Ermənistanla Azərbaycan arasında olan problem siyasi diplomatik üsullarla həll edilməlidir. Yəni, KTMT-nin cəlb edilməsi ilə hərbi gücün tətbiqindən nə bugün, nə də gələcəkdə söhbət gedə bilməz deyə Sidorov Moskvada keçirilən briefingdə bildirib. O, əlavə edib ki, KTMT-nin baş katibi Stanislav Zas gələn həftə Ermənistan-Azərbaycan sərhədinə gedəcək. Onun sözlərinə görə, səfərin yekunları ilə bağlı hesabatı təşkilata üzv dövlətlərin başçısına təqdim edəcək. Qərargah rəisi bildirib ki, KTMT missiyasının Ermənistan-Azərbaycan sərhədinə göndərilməsi təklifi ilə Rusiya Prezidenti Vladimir Putin çıxış edib. Xatırladaq ki, sentyabrın 14-də Ermənistanın baş naziri Nikol Paşinyan bildirib ki, ölkəsi ərazi bütövlüyünün təmin edilməsi və Azərbaycan qoşunlarının ərazilərindən çıxarılması məqsədi ilə KTMT-nin 4-cü maddəsinə əsaslanaraq təşkilata müraciət edib. Müqavilənin bu maddəsi hərbi yardımın göstərilməsini nəzərdə tutur.